Amerika Birleşmiş Ştatlarının prezidenti Joe Biden Rusiyalı siyasetçi Alexei Navalny'nin ölümüyle bağlı habere münasibet bildirib. Prezident Navalny'nin ölümüyle bağlı haberlere təəccüblənmədiyini deyib. O, ömrünü qanunun aliliyinin mövcud olduğu və hamıya tətbiq olunduğu Rusiyanı qurmağa həsr eləmişdi. Rusiya hakimiyyəti öz hekayelerini danışacaq. Səhv etməyin, Navalny'nin ölümündə Putin məsuliyyət daşıyır, deyə Joe Biden vurğulayıb.